Ermənistan baş qərargahının son açıqlaması rəsmiləri, xüsusilə də baş nazir Nikol Paşinyanı şok vəziyyətə salıb. Yalnız parlamentin müdafiə və milli təhlükəsizlik komitəsinin sədri Andranik Köçəryan özünü hakim komandada sərt bir adam kimi göstərməyə çalışır. Hökumətdəki mənbələrə görə Andranik Köçəryan öz mövqeyini gücləndirmək və Paşinyana güya çətin vəziyyətlərdə doğru həll yolları tapa biləcəyini göstərmək istəyir. Məlumata görə Vətəndaş Müqaviləsi Partiyasının bir toplantısı zamanı ordu ilə necə danışıqlar aparılması müzakirə edilərkən Andranik Köçəryan əvvəllər Müdafiə Nazirinin müavini vəzifəsini tutduğu üçün hərbçilərlə danışıqlar apara biləcəyini söyləyib. Nəticədə Andranik Köçəryan baş qərargah rəisi Onik Qasparyana zəng edib və onunla sərt danışmaq istəyəndə baş qərargah rəhbərinin reaksiyası çox sərt olub. Stat, qulaq as Ando, indi gəlib sənin bığlarını kəsərəm, çiyələk ləzzətli Ando olarsan, deyə Onik Qasparyan Andranik Köçəryanı yerində oturdu.